Salam, bu videomda 23 dekabr tarixində Kainat Tədris Mərkəzində təşkil olunmuş sınav imtahanında olan informatika suallarının izahını verəcəm. Başlayaq elə 51-ci sualdan. 51-ci sualda deyilir, aşağıdakılardan hansı EHM-lərdə istifadə olunan bütün proqramları və onların təsnifatını, onlardan istifadə qaydalarını öyrənən bir bölmədir. Burada söhbət software-dan, yəni proqram təminatından gedir. Kompüterdə olan bütün proqramların toplusunu, onlardan istifadə qaydalarını software öyrənir. Burada A variantında hardware var. Hardware aparat təminatıdır. Yəni kompüterə quraşdırılan bütün qurğuları və onlardan istifadə qaydalarını öyrənir. Kompüterdə əllə toxuna bildiyimiz hər şeyi. Bu brainware-dır, alqoritmik təminatdır. Bu freeware-dır, pulsuz yayılmış proqramların toplusudur. Pulsuz proqramlar çox, yəni toplusudur bu. Driverlər falan bura aiddir. Bir də shareware var, o da limitlə istifadə olunan proqramlardır. Yəni, vaxtına, giriş sayına limit qoyulan proqramlardır belə. 52-ci sualda deyilir, uyğunluğu müəyyən edin. Burada təqdimat faylı, səs faylı və mətn faylından söhbət gedir. Bunlara görə uyğunluğu müəyyən eləməliyik. Təqdimat faylı, yəni PowerPoint fayllarından söhbət gedir. Genişlənməsi PPTX və yaxud da PPS olacaq bunların. Yəni, bunları əsasən genişlənməsinə görə seçirik. Deməli, təqdimat faylı olanlar bunlardır. Genişlənməsi PPTX və yaxud da PPS olanlar. Sonra səs faylı deyir burada. Səs faylı sonu səs fayllarının genişlənməsi ilə bitməlidir. Yəni, MP3 və AMR. Baxıram ki, genişlənməsi MP3-dür, AMR-dir. Bunlar səs fayllarına aiddir. Bir də mətn faylını soruşur bizdən. Mətn faylındakı genişlənməsi TXT olan və yaxud da genişlənməsi DOC olan, RTF olan bunlar aiddir. Burada da C variantı uyğun gələr. Mətn faylına da uyğun gələr C variantı. Yəni, 1-ə A, 2-yə Y, 3-ə isə uyğun gələr C variantı. Deməli, burada doğru cavabımız olacaqdır D. 1-ə A, 2-yə Y, 3-ə isə C. Bəs burada B variantında nədir? B variantının birinin genişlənməsi XLCX-dir. Bu Excel-ə aiddir. Bu da DOCX-dir, bu da Word-ə aiddir. Yəni, bunlar hər hansı birinə, bunlardan hər hansı birinə aid eləyə bilmədik biz. Sonra, burada D variantında da XLT var, TXT var. XLT Excel-ə aiddir, TXT isə mətnlərə aiddir. Deməli, bunları da buradakılardan hər hansı birinə aid eləyə bilmədik. Növbəti 53-cü sualda. Hesablamanın doğru olduğu ən kiçik əsasdan olan say sistemindəki ən böyük 2 rəqəmli ədədi ikilik say sistemində təsvir edin. Deməli, bunun üçün biz əvvəlcə bunu hesablama hansı say sistemində doğrudur onu tapmalıyıq. Deməli, üstünə 0-1-lər yazıram bunun. 0-1, burada yazıram 0-1, burada yazıram 0-1. Bunları çevirirəm onluq say sistemində. Yəni, 1 vur x üstü 1, elədi bu x. Üstə gəl, 9 vur x üstü 0, bu da elədi 9. Üstə gəl, 7 vur x üstü 1, elədi 7x. Üstə gəl, 7 vur x üstü 0, bu da elədi 7. Bərabərdir, bunu çevirsəm indi onluğa eləyər. 9 vur x üstü 1, yəni 9x. Üstə gəl, 0 vur x üstü 0, bu da eləyir elə 0. Deməli, bu tənliyi həll eləsək, onluq say sisteminə çevirdik. Bu tənliyi həll eləsək, 8x üstə gəl 16. Bərabərdir 9x-a. Buradan da x tarı bir tərəfə yığsaq, həll eləsək tənliyi axıra kimi. X bərabər olacaq 16-ya. X bərabərdir 16-ya. Deməli, əməliyyatın doğru olduğu ən kiçik əsasdan olan say sistemində elə burada 16 olacaq. 16-dan aşağı yerdə qalan say sistemlərində bu doğru olmaz. 16-lıq say sisteminin də ən böyük 2 rəqəmli ədədi F, F-dir. 16-lığın ən böyük rəqəmi F olduğu üçün ən böyük 2 rəqəmli ədədi də olacaq burada F, F. Bunu ikilik say sisteminə çevirmək üçün kənarda bir yerdə yazırdıq 8, 4, 2, 1. 8, 4, 2, 1. Hər bir rəqəmi bunların cəmi şəklində göstərirdik. F-i ikiliyə çevirsəm, F bunların hamısının cəmidir. Deməli, hamısının yerinə 1-lər olacaq. 4 dənə 1. Deməli, bu ədədi ikilik say sisteminə çevirsəm, 4 dənə 1 F-in yerinə, növbəti F-in də yerinə yenə olar 4 dənə 1 belə. Oldu. Doğru cavab A variantı. Əvvəlcə, əməliyyatın doğru olduğu say sistemini tapdıq. 16-lıq say sistemi. 16-lığın ən böyük 2 rəqəmli ədədi F, F. Onu da çevirdim 2-lik say sisteminə. Belə.
Növbəti 54-cü sual. Deyir, Neyman arxitekturasına görə hansı qurğular periferik hissəyə aiddir? Bilirdi ki, Neyman arxitekturasına görə kompüter iki hissədən ibarət idi. Mərkəzi hissə, bir də periferik hissə. Mərkəzi hissədə var idi mikroprosesor, özü də ibarət idi hesab məntiq qurğusu və idarə etmə qurğusundan. Bir də burada var idi daxili yaddaş qurğusu. Burada da RAM-dan ROM var idi. Ancaq periferik hissədə isə var idi daxil etmə, xaric etmə qurğuları, daxil etmə, xaric etmə qurğuları. Var idi idarə pultu, bir də var idi xarici yaddaş qurğuları. Bu iki hissədə bir-biri ilə sistem interfeysi ilə əlaqələndirilirdi. Deməli, burada deyir, periferik hissəyə aiddir. İdarə qurğusu periferik hissəyə aid deyil, o mikroprosesorun içindədir. Bu getdi. Xarici yaddaş ora aiddir. Giriş-çıxış qurğuları aiddir, yəni daxil etmə, xaric etmə qurğuları. Hesab məntiq qurğusu yenə mərkəzi hissədədir, prosesorun daxilində. İdarə pultu periferik hissədədir. Və daxili yaddaş qurğuları yenə mərkəzi hissənin içərisindədir. Deməli, doğru cavab variantı oldu 2, 3 və 5 Y variantı. Belə. Növbəti 55-ci sualda. Deyir, kompüteri söndürən zaman bütün informasiyalar silinir. Haradan silinir? Operativ yaddaşdan. Biz demişdik ki, operativ yaddaş enerjidən asılıdır. Orada tokdan çıxarılan kimi kompüterdə olan, o RAM-ın içində olan bütün məlumatlar silinir. Bundan əlavə enerjidən asılı olan başqa register yaddaşı var idi, kompüterin keş yaddaşı var idi. Bunlar da enerjidən asılı idi daxili yaddaşlardan. Ancaq məsəl üçün ROM-u götürsəm mən, ROM enerjidən asılı deyil. O tokdan çıxarılsa belə məlumatları saxlaya bilir. Və yaxud da xarici yaddaşlar enerjidən asılı deyil. Enerjidən ayrılanda belə onlar məlumatı saxlaya bilirlər. Belə. 56-cı sualda deyilir. Kompüterin takt tezliyi hansı ilə ölçülür, hansı vahidlə? Takt tezliyi hertz ilə ölçülür, yəni 1/saniyə ilə. Burada isə verilib gigahertz. Müasir dövrümüzdə takt tezliyi ölçülür gigahertzlərlə. Gigabayt ilə megabayt informasiyanın ölçü vahididir. Gigabit/saniyə informasiyanın ötürülmə sürətinin vahididir. Kilometr/saniyə də daha adi bildiyimiz sürətin vahididir. Burada prosesorun takt tezliyinin ölçü vahidi olardı gigahertz. Növbəti 57-ci sualda deyilir. Bu yaddaş qurğularından hansından məlumatı silmək mümkün deyil? RAM dedik ki, enerjidən ayrılan kimi özü silinir. HDD-dən silə bilirik biz. Öz-özünə silinməsə də biz özümüz silə bilirik. Deməli, bu da deyil. Flashkartdan da silə bilərik. DVD-RW-da rewritable-dır. Yenidən yazıla biləndir. Yəni, silinib yenidən yazıla bilər. Deməli, buradan da silə bilərik. Silinə bilməyən CD-R-dir. CD-R bir də RW-dur. R-ə yazılmış məlumatı dəyişdirmək, silmək olmurdu. RW-dursa üzərində dəyişikliklər apara və yaxud da içindəki məlumatları silə bilərdik. 58-ci sualda deyilir. Həm giriş, həm də çıxış qurğularına aid deyil. Sensor monitor ikili funksiyanı yerinə yetirir. Səs kartı yenə daxil və xaric eləyir informasiyanı. Mikrofonla daxil eləyir. O birisi kolonka ilə xaric eləyir. Deməli, ikili funksiyadır. Modem. Həm daxil, həm xaric eləyir, həmçinin disk aparıcıları, disk sürücüləri. Burada mikrofondur, sadəcə daxil eləyir. Həm giriş, həm çıxış deyil, yəni sadəcə informasiyanı daxil eləyir. Növbəti 59-cu sualda. Deyir, alqoritm verilibdir, məsələni həll etmək üçün hansı növ alqoritmdən istifadə olunar? Görür ki, burada şərt verilib. Sıfırdan kiçikdirsə bunu hesabla, sıfırdan böyükdirsə bunu hesabla. Deməli, bu, budaqlanan növ alqoritmdir. Budaqlanan alqoritmlərə aiddir. Şərt verilirsə və təkrarlanma yoxdursa, deməli, budaqlanandır. Şərt də, təkrarlanma da varsa, dövrüdür. Heç bir şərt yoxdursa, sadəcə verildiyi addımla yerinə yetirilirsə, bu isə xətti alqoritmdir. Növbəti 60-cı sualda. Burada deyilir ki, viruslar hansı əlamətinə görə makrovirus, polimorf, soxulcan, troyan, parazit və s. belə təsnif olunurlar? Bunlar alqoritmin xüsusiyyətlərinə görədir. Yəni, hansı alqoritmdən işləyir? Proqramçı onu necə işləsin deyə, nə işi görsün deyə yaradıbdır. Məsəl üçün, burada var makrovirüslar. Yaradılıbdır Microsoft Office-in faylları üçün, onlara yoluxmaq üçün elə bir alqoritmdən işləyir. Və yaxud da polimorfdur, özlərini yenidən şifrələyir. Onun alqoritmi odur ki, özlərini yenidən şifrələyir. Yəni, bu qayda ilə bunlar alqoritmin xüsusiyyətlərinə görə bölünür. Bir var yaşayış mühitinə görə, var faylı, yükləyici, şəbəkə, fayl yükləmə. Var burada deskriptiv imkanlarına görə bunlar hansılardır? Ziyansız, təhlükəsiz, təhlükəli və çox təhlükəlidir.
Sonra yaşayış mühitini yoluxdurma üsuluna görə var, hansı ki rezident, qeyri-rezident, ancaq quraşdırılmasına görə belə bir təsnifat yoxdur. Deməli, burada doğru cavab olacaq C variantı. Sonra burada deyilir ki, neçəsi sistem proqramlarına aiddir? Antiviruslar sistem proqramıdır. Şəbəkə əməliyyat sistemləri də sistem proqramıdır. Translyatorlar instrumental proqramların içərisinə daxil idi. Yəni, o proqramlaşdırma dilində olanı maşın dilinə çevirirdi. Ekspert sistemləri tətbiqidir. Mühasibat proqramları da tətbiqidir, elektron təqdimatlar da. Troyanlar viruslardır, bunlar sistem proqramlarına aiddir. Örtüklər yenə sistem proqramlarına aiddir. Interpretatorlar isə yenə instrumental proqramların içərisinə aiddir. Deməli, burada neçəsi sistem proqramıdır? 4 dənəsi sistem proqramıdır. Doğru cavabımız oldu, A variantı. 62-ci sualda deyilir, ardıcıllığı müəyyən edin. Burada verilib birincisi əməliyyat sisteminin yüklənməsi, tətbiqi proqramların yüklənməsi, BIOS-un işə düşməsi, qurğuların test edilməsi, istifadəçinin informasiya emalını həyata keçirməsi. Deməli, birinci növbədə üçüncü əməliyyat baş verir, yəni BIOS proqramı işə düşür. BIOS proqramı qurğuları testdən keçirir. 3-dən sonra 4 gələr. Qurğularda bir problem yoxdursa, əməliyyat sistemini yüklüyür. Əməliyyat sistemindən sonra hər hansı bir tətbiqi proqramın üzərinə vuran kimi əməliyyat sistemləri o tətbiqi proqramları yüklüyür. Yəni, onları RAM-a gətirir. Daha sonra bu addımdır. Tətbiqi proqramlar da əməliyyatlaşa gəldisə, ondan sonra istifadəçi da informasiya emalını həyata keçirə bilər. Deməli, 3, 4, 1, 2, 5. Doğru cavab oldu. C variantı. Belə. Növbəti 63-cü sualda deyilir. Aşağıdakı ikilik ədədlərdən hansı FAT16 sistemində bir klasterin ünvanı ola bilər? FAT16 sistemində bir klasterin ünvanı 16 bit ola bilər. Ünvan üçün 16 bit yer ayrılırdı. Deməli, baxıram, bu variantlardan hansı 16 bitdi? Y variantı 16 bitdi. Yəni, 16 dənə ikilik rəqəm var. Ona görə doğru cavab variantımız olduğu Y variantı. İndi baxaq 64-cü suala. 64-cü sualda deyilir ki, OLED texnologiyası nədir? OLED sözünün mənası Object Linking Embedding belə idi. Yəni, obyektlərin əlaqələndirilməsi texnologiyası. Biz Word-ün içində Excel aça bilirdik, ya PowerPoint aça bilirdik. Yəni, iki dənə müxtəlif fərqli obyekti bir-birindən əlaqələndirirdi. Obyektin digər proqramlarla işləmə vasitəsi olacaq OLED texnologiyası. Düzgün cavab variantı oldu, A variantı belə. 65-ci sualda deyilir. MS Word 2010-da mətn sahəsində kainat sözü yazılmış, daha sonra bu söz seçilərək 2 dəfə Ctrl-C düymə sıxılmış, kursoru sözün sağına keçirərək 2 dəfə də Ctrl-V düymələri kombinasiyası sıxılmışdır. Kainat sözü mətn sahəsində neçə dəfə görünər deyir. Bax, bunu burada yerinə yetirək elə praktik olaraq. Bax, kainat sözünü buradan seçdim. 2 dəfə Ctrl-C-ni vurduq. Bax, 2 dəfə copy-ni vurduq. Daha sonra kursoru sözün sağına keçirdim, sağ tərəfinə keçirdim. 2 dəfə də Ctrl-V-ni vurdum, yəni yerləşdirdim, əlavə elədim. 1, 2. Bizə deyir ki, kainat sözü neçə dəfə görünər mətn sahəsində? Deməli, 3 dəfə görünər. Biri sözün özüdür, copy eləyəndə bilir ki, silinmir. 2 dəfə də yapışdırıldı, deməli, 3 dəfə göründü o söz. Əgər sonuncu əməliyyat burada cut olsaydı, söz silinərdi və neçə dəfə yapışdırılıbsa o qədər qalardı. Sonuncu əməliyyat copy olduğu üçün söz mətn sahəsində 3 dənə göründü. Deməli, doğru cavab variantı olduğu A variantı, belə. Növbəti 65-ci sualda. 65-ci sualda deyilir. İkinci sınaqda tələbələrin topladığı orta balı müəyyən etmək üçün hansı düstur yazılmalıdır? İkinci sınaq nəticələri buradadır. Yəni, C sütununun içərisindədir. Orta balı müəyyən eləmək üçün average funksiyasından istifadə olunur. A variantında nə bərabərdir yoxdur, bunu düstur saymaq olmaz. B-də də bərabər yoxdur, onsuz da samı hesablayır. Deməli, C, Y və yaxud da D variantıdır. Y variantında sam C2 ilə C6-nı sadəcə toplayır. 51 ilə 45-i toplayar. Bizə orta bal lazım idi. Deməli, bu da deyil. D variantında da bütün onların hamısını toplayır. Deməli, bu da deyil. Doğru cavab variantı olar C variantı. Average ədədi ortanı tapır. C2-dən C6-ya kimi ədədləri toplayıb sayına bölər. Doğru cavab oldu burada C variantı. Növbəti 67-ci sualda deyilir. C1 xanasına yazılmış bu düsturu bax, düstur C1-dədir.
Bu düsturu əvvəlcə S2-yə, oradan da D3-ə köçürdülər. Artıq burada ehtiyac yoxdur S2-yə köçürməyə. Elə birbaşa onu D3 xanasına köçürərəm. Bu düsturu D3 xanasına köçürsəm, hansı formaya düşər? Baxıram ki, sətir nömrəsi 1-dən 3-ə keçibdir. Deməli, sətirlər 2 vahid artmalıdır. Sütun nömrəsi isə S-dən D-yə keçibdir. Deməli, sütunlar isə 1 vahid artmalıdır. Deməli, bu düsturda hansı ki mümkündür, sətirləri 2 vahid, sütunları isə 1 vahid artırıram. Birinci, bu dəyişmir. Çünki burada mütləq ünvan verilibdir. Oldu dollar A, dollar 2. Olduğu kimi qaldı bu. Vurulsun. Dollar B verilib deyənə, B olduğu kimi qaldı. Qabağında dollar olduğu üçün. Ancaq 3 dəyişdi. Nə qədər dəyişdi? Sətirlər 2 vahid artmalı idi. Ona görə 3 də 2 vahid artdı. Oldu 5. Üstə gəl. S dəyişər burada daha doğrusu. Qabağında dollar yoxdur. Nə qədər dəyişər? 1 addım dəyişər. Olacaqdı D. 4 dəyişməz. Çünki 4-ün qabağında dollar var. Deməli, oldu dollar 4. Deməli, düsturumuz hansı formaya düşdü? A2 üstə gəl. B5 üstə gəl. D4. Deyir, hansı xanalara istinad eləyər? A2-yə, B5-ə və D4 xanalarına istinad eləyər. Doğru cavab variantımız oldu. Y variantı. Belə. Növbəti 68-ci suala baxsaq. 68-ci sualda deyilir. Verilmiş şəklə əsasən, aşağıdakı fikirlərdən hansılar doğrudur? Şəkil belə verilibdir. Birinci deyir ki, sənəd 10 səhifədən ibarətdir. Bu şəklə baxıb təyin eləyə bilmərəm sənəd neçə səhifəlikdir deyə. Heç bir yerində səhifələrin sayı qeyd olunmayıbdır. İkinci də deyilir, ancaq tək nömrəli sətirlər çapdan çıxar. Birinci sətirləri bu çap pəncərəsindən təyin eləmək olmaz. Ancaq səhifələri təyin eləmək olar, tək və ya cüt səhifələrdir deyə. Buradan sətirləri görə bilmərik, hansılar çıxır deyə. Deməli, bu da düzgün deyil. Çap üçün 10 ədəd A5 vərəqi tələb olunur. Elə bu hissədən görünür ki, A5 deyil. Burada letə qeyd olunubdur. A5 vərəqi deyil. Və yaxud da burada səhifələrin sayı qeyd olunmayıb. Onların da sayını təyin eləyə bilmərəm neçə dənə vərəq tələb olunur. A5 deyil, heç adi vərəq soruşsa belə təyin eləyə bilməz idim. Deməli, bu da doğru deyil. 4-də deyir ki, bir səhifədə sənədin bir səhifəsi çap olunur. Bu doğrudur. Burada qeyd olunub one page per sheet. Deməli, bir səhifədə sənədin yalnız bir səhifəsi çapdan çıxar. Bu da doğrudur. Beşincidə deyilir ki, vərəqin hər iki üzündə çap əməliyyatı aparırlar. Yanlışdır. Burada one side qeyd olunubdur. Bir üzdü çap eləyəcək. Növbətin altıncıda deyilir ki, sənədin öncə 10 ədəd birinci səhifəsi çapdan çıxar. Yanlışdır. Even page qeyd olunub, cütlər çıxır. 10 dənə ikinci səhifə çapdan çıxar burada. Deməli, birinci səhifə deyil, ikinci səhifədir. Yanlışdır. Sənəd 10 nüsxədə çap olunacaq. Bu da doğrudur. Kopyaların sayı burada qeyd olunub 10. Deməli, sənəd 10 nüsxədə çap olunmalıdır. Doğru cavab oldu. 4 ilə 7. B variantı. Növbəti 69-cu sualda deyilir. Excel 2010-da şəkildə göstərilən lent qrupu hansı lent tabında yerləşir? Home-un içərisində yerləşir. Home-da, baxsaq bura, home-un içində sales lent qrupu buradadır. Doğru cavab oldu, A variantı. 70-ci sualda deyilir, aşağıdakı fraqmentdə clear content əmri klikləndikdə nə baş verir? Clear content məzmunu təmizdə deməkdir. Yəni, xananın içərisindəki yazılar silinir ancaq. Burada clear all hər şeyi silir, clear format ancaq formatını təmizləyir xananın, kommentini təmizləyir, hyperlinki təmizləyir, ancaq clear contenti vuranda yalnız içindəki yazıları təmizləyir. Ona görə doğru cavab variantı oldu, B variantı. Növbəti 71-ci sualda deyilir. Excel 2010-da Y4 xanasına yazılmış, bax, Y4-də yazılıbdır bu düstur. Y4-də yazılmış bu düsturu B1, D2 diapazonunun xanalarından neçəsinə köçürmək olmaz. Baxaq Excel-də B1, D2 diapazonu hansıdır? Bax, B1, D2 budur. Bu diapazondur. Belə bir diapazondur. Düsturumuz hansı formadadır bizim? Düsturumuz burada qeyd olunubdur. A3 vurulsun, S4 düsturudur. Kopyaladım, gətirdim. Bu düstur hansı xanaya yazılıbdır? Y4 xanasına yazılıbdır. Belə bir xanaya yazılıbdır düsturumuz.
Deməli, məsələdə bizə deyilir ki, bu düsturu bu diapazonun neçə xanasına köçürmək olmaz. Baxıram ki, bu düstur özündən əvvələ heç yerə gələ bilməz. Çünki burada düsturda A xanası, A sütunu qeyd olunubdur. A sütununu özündən əvvələ keçirsəm, A özündən əvvəl gələn sütundan əvəz olunmalı idi. Bu düsturu özündən əvvələ heç yerə köçürmək olmaz. Ona görə də bu diapazonun 6 dənə xanası var, 6-sına da köçürmək olmaz. Doğru cavab variantı burada olduğu 6. 72-ci sualda deyilir. A6 xanasının qiymətini müəyyən edin. A6 xanasında belə bir düstur yazılıb. Düstura əsasən count A2-dən S4-ə qədər. A2 buradadır. Buradan başlayır S4-ə qədər. S4-də bura qədər yəni. A2 S4 diapazonunda içində ədəd olan xanaları say deyir. Count içində ədəd olan xanaları sayır. Baxıram ki, burada içində ədəd olan 1 xana, 2 xana, 3, 4 və 5 dənə xana var. Deməli, burada doğru cavab variantı olduğu 5. Birinci burada diapazonu düzgün seçməyə bacarmalıyıq. A2-dən başlamalıdır S4-ə kimi. Count-dakı bilməliyik ki, içində ədəd olan xanaları sayır. Ona görə də doğru cavab variantı olduğu 5. Belə. 70-ci sualda deyilir, həcmi 6 MB olan video informasiyanın ekranın bu rejimində belə bir sürətə malik olduğunu bilərək 16 saniyəlik videoda olan rəng çalarlarının sayını tapın. Deməli, baxıram ki, 1 saniyədə 8 kadr keçirsə bu videodan. 16 saniyədə neçə kadr keçər? 16 vurulsun 8 dənə kadr keçər. Kadrların sayını tapdıq. 1 kadrın ölçüsü, yəni 1 dənə kadrda 512 vurulsun 384 dənə nöqtə var. Bir nöqtənin həcmi verilməyibdir, çünki rəng çalarlarının sayı məlum deyil. Yazdım bir dənə nöqtənin həcminə x bit. Bərabər oldu bu da videonun həcminə, yəni 6 MB-a. Deməli, yenə deyirəm, 1 saniyədə 8 kadr keçirsə, 16 saniyədə 8 vur 16 kadr keçər o videodan. Bir dənə kadrda bu qədər piksel var, ona görə onu vurdum ümumi kadrların sayına, onu da vurdum x bitə. 1 pikselin yaddaşına. Alındı 6 MB. Buradan x-i tapmaq üçün 6 MB-i bitə çevirib yerdə qalanların hasilinə bölərəm. 6 MB-i bitə çevirsəm 6 vurulsun 2 üstündə 23 bit. 2 üstündə 23 bit. Bunu bölərəm 2-nin kubu vurulsun 2 üstü 4 vurulsun 2 üstündə 9 vurulsun 384 də 3 vurulsun 2 üstündə 7-dir. 3 vurulsun 2 üstündə 7. Deməli, 2 üstündə 7, 2 üstündə 7, 2 üstü 14. Bu da 2 üstü 9. Elədi 2 üstü 23. Bunlar ixtisar getdi. 3 ilə də 6 ixtisar gedər. Qalar burada da 2. İxtisarlarımızı eləyəndən sonra, deməli, hər nöqtəmizin yaddaşı nə qədərdir? Hər nöqtənin yaddaşı alındı, 2 bitdi. Hər nöqtənin yaddaşı 2 bitdisə, burada neçə dənə rəng çaları olar? Rəng də bərabərdir, 2-nin üzərində 2-yə. Deməli, 4 dənə rəng çaları var. Həmişə aldığımız o 1 pikselin yaddaşını 2-nin qüvvətində göstərib, rəng çalarlarının sayını tapa bilirik biz. Doğru cavab variantı məsələdə olduğu 4. Növbəti 74-cü sualda deyilir. Alqoritmin icrasından sonra x üstəgəl y-in qiymətini tapın. Baxıram ki, burada qiymətlər necə verilibdir. X-in qiyməti 5, y-in qiyməti 5. Əgər 5 böyükdür 5-dəndirsə, onda bunu hesablayardı. Baxdım, şərt doğru deyil. Bunu hesablamaz. Əks halda 5 kiçikdir 5-dəndirsə, onda bunu hesablayardı. Gördüm, 5 5-dən də kiçik deyil. Əks halda y-in qiymətini 15 götür. Deməli, nə birinci şərt doğru olmadı, nə də ikinci. Onda gedəcək bu əks haldaya və y-in qiyməti olacaqdı 15. Y-in qiyməti 15 olacaq, x-i artıq yeni qiymət hesablamadı. X-in qiyməti elə köhnə qiymət olaraq qaldı, yəni oldu 5. Deməli, bizdən də deyir ki, x üstəgəl y qiymətini tapın, x-in qiyməti 15-dir, y-in qiyməti isə 5-dir. Doğru cavab variantı burada olduğu 20. Belə.
75-ci sualda deyilir. Və aşağıda verilmiş faylın yoluna görə uyğunluğu müəyyən edin. Bax, faylın yolu verilibdir burada belə. Uyğunluğu müəyyən edin. Birinci faylın yerləşdiyi qovluq. Bax, burada bu faylın yoluna baxsaq. Bu faylın adıdır. Bu isə istifadəçi adı. Bu isə genişlənməsi. İkisi birgə isə faylın adı sayılır. Bu faylın adıdır. Bu kainat adında. Bu faylın yerləşdiyi qovluqdur. Bu fayl bu qovluğun içərisində yerləşir hal-hazırda. Bu faylın yerləşdiyi qovluqdur. Faylın yerləşdiyi kainat qovluğu özü kurs qovluğunun içində yerləşir. Kurs özü də F diskinin içərisində yerləşir. Deməli, bizə deyir ki, faylın yerləşdiyi qovluq hansıdır olacaq burada? Kainat, yəni Y. Faylın tam adı hansıdır? Faylın yolu ilə tam adı eyni şeydir. Başdan ayağa götürsək, faylın tam adı və yaxud da faylın yolu adlanır. Deməli, başdan ayağa hamısı götürülür. İkinciyə faylın tam adına uyğun olar C variantı. Faylın genişlənməsi hansıdır? Ad genişlənməsi. Ad genişlənməsi isə buradakı PNG-dir. Yəni, onun şəkil faylı olduğunu bildirir. Deməli, üçüncüyə də uyğun gələr A variantı. 1-ə Y, 2-yə S, 3-ə isə uyğun gəldi A variantı. Bunu ilə də bu sınaqda olan sualların izahını başa çatdırdıq. Hələlik sağ olun.